səs ver uca millətim haqqın təntənəsinə. Səsini qat sən onun uca məğrur səsinə dünya. Ayağa qalxsın qoy onun gür səsinə. Azərbaycan deyəndə Qarabağ söyləyəndə ilhamla irəliyə. Səs ver bacım, qardaşım, səs ver nurlu sabaha. Lələ təpəz vətənli bir gururlu sabaha. Şuşalı, İrəvanlı, Zəngəzurlu sabaha. Gedək yeni zamanla, dövranla irəliyə, ilhamla irəliyə. Səs ver, səs ver əskər atası Ali baş komandana. Oğlun əmanət ona, vətən əmanət ona. O millətə inanır, inanır millət ona. Edək düşmən üstünə son həmlə, irəliyə, ilhamla irəliyə. Bugün böyük qürur hissiylə deyə bilərik ki, Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşk olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Azərbaycan özü bu məsələni həll edir. Gəl təkbətək vuruşaq. Baxaq kim kimdir. İndi biz göstərdik kim kimdir. İti qovan kimi qovuruq onları. İşğal edilmiş torpaqlarda Azərbaycan bayrağı qaldırılır. Bizim işimiz haqqı. Biz öz torpağımıza vuruşuruq. Öz ərazi bütövlüyümüzü bərpa edir. Yaşasın Azərbaycan ordusu, yaşasın Azərbaycan xalqı, Qarabağ Azərbaycandır. Səs ver, səs verərən millətin döyüşdə ər oğluna, onu öndər övladı ulu öndər oğluna, işıqlı sabahını tapışır Heydər oğluna. Güneş təkşə tək yayar, ay kimi nur kiləyər ilhamla irəliyə. Seç bu doğru seçimdən qoy vətən də sevinsin. Seç balan da sevinsin, seç nəvən də sevinsin. Göydə Allah bəyənsin, yerdə bəndə sevinsin. Geç bu ülvi niyyətlə, imanla irəliyə, ilhamla irəliyə. Beni qüdrətli əllərə bu dövləti bu taxtı. Sənə şanlı millətim, Tanrı verdi bu haqqı. Torpa haqqı, od haqqı, səma haqqı, su haqqı. Bu ən doğru seçimdir. Addımla irəliyə, ilhamla irəliyə.